Həmçinin biz baxanda görürük ki, Rafizi alimləri öz kitablarında nə nəql edirlər, nə deyirlər, nə yazıblar. Hər namazdan sonra səhabələrə lənət oxumağın müstəhəb olması. Rafizi alimləri öz kitablarında bu barədə bab, başlıq, ünvan açıblar vallahi. Məsələn, Əl-Hurrul Amili, Rafizi alimidir, Vəsailü Şiə kitabında deyir ki, bəb bi'unvan. Ünvanın, babın adına baxın. İstihbəbu lə'ni ə'dəiddin aqibə salati bi əsmaihim. Namazdan sonra din düşmənlərinin adları ilə lənətləməyin müstəhəb olması. Yəni, o sahabələri namazdan sonra lənətləməyin müstəhəb olması. Namazdan sonra namazın arxasınca dərhal sahabələri lənətləyirsən. Sonra həmin o bab altında belə bir rivayət zikr edir. Abu Abdullah deyir, hər namazdan sonra 4 nəfər kişiyə və 4 nəfər qadına lənət oxuyurdu, deyir. Həmçinin Tabarisi, Ən-Nuri Ət-Tabarisi, məşhur Rafizi alimidir. Mustadrakul Vəsail kitabında o da həmin babı açır və babı açandan sonra altında rivayətlər zikr edirlər. Yəni, əl-mühim, əziz qardaşlar, nə demək istəyirəm? Rafizilərin əqidəsində, onların kitablarında, qədimdə yazılmış kitablarında, üsullarındandır, onlarda dirək olan, əsas olan məsələlərdən biri odur ki, sən etiqad etməlisən ki, sahabələr kafirdir. Bir neçəsi istisna olmaqla. Və bu əqidə tək rafizilərdədir. Digər firqələrdə belə şey yoxdur. Başqa dinin məsələlərində azsalar da, zəlalətə düşsələr də, sahabələr babında normaldılar. Öz dillərini salamat saxlayıblar, amma rafizilər, vallahi elə şeylər var ki, mən onları oxumaq istəmirəm sahabələr haqqında. Amma demək istədiyim odur ki, burada qısa müxtəsər şəkildə, qardaşım, bu var sizdə. Bu sizin əqidənizdir, amma sənin xəbərin yoxdur əqidədən. Əqidəndən xəbərin yoxdur. Belə şeylər doludur, qardaş. Və mən elə şeylər oxuyaram ki, deyər, qardaş, bizdə yoxdur. Sən etiqad etmirsən, amma sizdə var bu. Və hesab edirəm ki, başa sala bildim. Və sallallahu və səlləm və barak alə abdihi və rasulihi Muhammed.